Dediğini de elədi, gücü çatan qədər vuruşdu, döyüşdü, yenə də şəhid olaraq hamımızın başını uz elədi. Ümumi bir də yenə də deyirəm, bütün şəhidlərə rəhmət diləyirəm. Onlar bizim üçün müqəddəsdir, ölməyiblər. Onların ruhu bizim üçün həmişə də yüksəkdə və o qədər ürəyimdən gələn o şəhidlər üçün Mən 4 gün bundan qabaq özünü görmüşdüm. Özünü görmüşdüm. Oldu, getdi, bu da xəbərini aldıq. Hamı kimi o da şəhid oldu. Allah şəhidlərimizə rəhmət eləsin. Öz vətənpərvərliyi ilə elə nəsə yerləşmirdi. Yerə yürə sığmırdı. Həqiqə hərbi xidmətdən gələndən sonra Elə bil ki, narahat idi. Atası soruşanda, şabala, nə istəyirsən? Dedi, vətən dardadır. İki am oğul, ikisi də könlü olaraq hərbiyə getdi. Əvvəlcə. Bu da onun talihi. Vətən sağ olsun, bütün şəhidlərimiz Allah rəhmət eləsin.